Ümumdünya vərəmlə mübarizə günü 1982-ci ildə kox çöplərinin aşkar edilməsinin 100 illiyi ilə bağlı təsis edilib. Məqsəd xəstəliyə diqqəti və maarifləndirmə tədbirlərini artırmaqdır. Əhali arasında keçirdiyimiz sorğu onu deməyə əsas verir ki, həqiqətən də bu sahədə maarifləndirməyə hələ də ehtiyac var. Vərəmdən necə qorumaq lazımdır? Məlumatınız var mı bu barədə? Məlumatım yoxdur, amma belə ağlım dərk edir, bilirəm ki, məsəl üçün ünsiyyətə, yaxın ünsiyyətə olmaq olmaz. Biraz yoluxucu xəstəlikdə bildiyim qədərlə. Bəs necə qorunmaq lazımdır? Məlumatım yoxdur aslında. Vərəm havadamcı yoluyla yayılan insan orqanizminə əsasən tənəffüs yolları, qida, dəri vasitəsilə daxil olan xəstəlikdir. Onu törədən mikroblar uzun müddət yaşaya və 6-8 aya qədər müxtəlif əşyaların üzərində qala bilir. Xəstəlikdən qorunmaq üçün düzgün qidalanmaq, idmanla məşğul olmaq, zərərli vərdişlərdən uzaq olmaq xüsusilə vacibdir. Vərəm xəstəliyi vaxtında və düzgün diaqnoz qoyulduqda və ciddi müalicə olunduqda 100% sağlam bir infeksiyon xəstəlikdir. Az yer vərəmi bütün orqan və sistemlərcə edilə bilən bir xəstəlikdir. Səbəbsiz yerə 3 həftədən uzun sürən bir hərarət mövcudsa, gecə tərləmələri mövcudsa, səbəbsiz yerə arıqlama, kilo vermə hekayəsi varsa xəstədə, öz kürək simptomları varsa, iştahsızlıq simptomları varsa, vərəm xəstəliyi yönündən özəlliklə araşdırılmalıdır. Vərəm xəstəliyinin müalicə müddəti 6-8, bəzən 18-24 aydır. Azərbaycan vərəmlə mübarizə tədbirləri ən yaxşı təşkil edilən ölkələrdən biridir. Vərəm xəstələrinin müayinəsi və müalicəsi tam dövlət hesabınadır. Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən son tövsiyələr və təlimatlara əsasən Azərbaycanda da vərəm müalicəsi ona istinadən qurulur və hər zaman müasir rejimlərdən istifadə olunur. Ümumdünya Səhiyyə Təşkilatının tövsiyə etdiyi qısa rejimlər vardır ki, Azərbaycan da onlara keçid istiqamətində çalışır. Hər il dünyada 10 milyondan çox insan vərəm xəstəliyinə yoluxur. Müxtəlif səbəblərdən onlardan 4 milyonu lazımi müalicə almır. Ümumdünya Səhiyyə Təşkilatının son statistikasına görə 2019-cu ilə nisbətdə 2020-ci ildə əlavə 1,4 milyon şəxs vərəmlə mübarizədə qayğıdan kənar qalıb. Bunun əsas səbəbi olaraq isə insanların COVID-19 fobiyası ilə həkimə müraciət etməmələri göstərilir. Bu baxımdan bu il maarifləndirmə işlərinə daha çox diqqət göstərilir. 24 mart günü saat 8-dən 10-a qədər Bakının bir neçə məşhur tikililəri qırmızı rənglə işıqlandırılacaq. Qırmızı rəng vərəm simvoludur. Biz bununla vərəmdən əziyyət çəkən şəxslərin ağrı və çətinliklərinə diqqət çəkəcəyik. Dünyada hər gün 4500 nəfər bu xəstəlikdən həyatını itirir. 30 min nəfər isə vərəmə yoluxur. Simptomlar hiss olunduğu halda vaxtında həkimə müraciət etmək xəstəliyə qalib gəlməyin ən yaxşı yoludur. Səkinə Hacıyeva, Bağır Kərimov, xəbərlər.